Göyçay rayonunda intihar hadisəsi baş verib. APA-nın xəbərinə görə hadisə rayonun Kürdəmir kəndində qeydə alınıb. Rayonun Veysəlli kənd sakini 1995-ci il təvəllüdlü Rüstəmov Səddar Fazil oğlu Kürdəmir kəndində yaşayan dostu 1975-ci il təvəllüdlü Rüzgar Mikaylovun həyəti yanı sahəsində özünü cəndirlə asaraq öldürüb onun intihardan öncə haqqınızı halal edin mən getdim sözləri yazılan məktub tapılıb onun hansı səbəbdən özünü qəsd etməsinin səbəbi məlum deyil Bakıla bağlı Göyçay rayon prokurorluğu tərəfindən araşdırma aparılır